Ona görə deyirəm, biz bunu bu formada hazırlayırıq, saxlayırıq. Südü, qaymağı tökürük, ondan sonra püreni əlavə edirik. Ki o qızır, onda əlavə edirik, rahat istədiyimiz kimi açırıq. Bir şey soruşmaq istəyirəm. O kakaolu belə bir qoysa, pişirib qoysa mağazaya çıxardanda su verir, dadı dəyir. Və belə pürədə Ona görə deyirəm ki, bunu biz süd zad vurmuruq, heç nə vurmuruq. Yox, biz buna dadı dəyişir istər-istəməz. Marazinika nə girdi, dadı dəyişir. Ya dondurucuda nə oldu, istər-istəməz onun dadı dəyişəcək. Yəni belə pis çıxmasın, quzunu bu dəqiqə kəsək, bişirək, onun dadı başqa cür olacaq. Bir gün qalandan sonra onun dadı biraz başqa cür olacaq. Yəni bu söhbətlər var. Kartoşka da adicə evdə qızardırsa, isti-isti yeyəndə başqa olur. İkinci səfər qızdıranda o dad olmur. Yəni sırazı bilinir ki, köhnədir. Bu da eyni şeydir. Ona görə biz südü, qaymağı sonradan əlavə edirik ki, təzələşsin bu. Bildiniz necə? Budur söhbət. Və yaxud düyü qaynadırıq, biz düyünü duzunu vura bilərsiniz, problem yoxdur. Duzunu vurur, onun qaymaq vurandan sonra biraz da tuzu azalır. Süd, qaymaq onun tuzunu biraz azalır. Təzədən dadına baxıb biraz əlavə edirik. Azdırsa, təzədən biraz əlavə edirik. Məsəl üçün düyüdür, qaynadırıq biz, onu tam pişirmirik də, yəni. Biz hazırlayırıq, götürürük. Dəmə qoymuram mən. Bəzi yeməklər var ki, o düyünü biz dəmə qoymuruq. Aş deyilsə, biz onu dəmə qoymuruq. Qaynadırıq, biraz al dente ötdü, götürürük. Götürürük, saxlayırıq. Sifariş çıxanda onu təzədən qızdırmalıyam axı mən. Kərə yağı atıram tavaya, başlayıram onu tavada onu qovurmağa da, loru dildə desək. Hazırlayanda o təzədən istiliyi dəyir, biraz da pişir. O tam dəm almış olsa, mən onu eləsəm, o xəşil olacaq. Ya belə şeylərə görə onu eləyirik. Məsəl üçün pastalarda onu nəyə görə al dente eləyirlər? Al dente eləyirlər, ondan sonra məsəl üçün balonezlə qarışdırırsan spagettini. O orada da biraz pişir də, yəni. O orada pişəndə də hazır vəziyyətə gəlir. Onu tam pişirib onun içinə atsın, o xəşil olacaq. Ya buna görə belə şeylər var. Bəzi xırdalıqlar var ki, işlədikcə, öyrəndikcə, gördükcə ki, götürürsünüz, qavrayırsınız. Yəni burada nə qədər danışsaq da spagettini yerində qaynadıb istifadə edə bilirsən də. Yəni 10 dəqiqəlik bir şeydir də. Yəni. O da qazdan asıdır da. 7 dəqiqə pişən də var, 10 dəqiqə pişən də var. Yəni 7 dəqiqə normal istədiyiniz bahalı spagettidən və yaxud bahalı pasta alsınız, onlar 7-8 dəqiqə istədiyiniz kıvama gəlir. Çünki onun yumurtasının cadı hamısı tam yerindədir. Ucuzda olanda istər-istəməz atalar deyib də ucuz ətin şorbası olmaz. Yəni onun dadı biraz başqa cür olur.